Bildiyiniz kimi bu aydan mədəniyyət obyektlərinin, konferans zallarının, kinoteatrların, teatrların fəaliyyəti bərpa edilib. Ölkəmizin ən böyük sənət ocağı Azərbaycan Milli Dram Teatrı'da bugündən etibarən yeni mövsümə başlayır. Hansı tamaşayla və hansı şəraitdə bu haqda bizimlə birbaşa bağlantıda olan müxbirimiz Gülnaz Hacıyeva məlumat verəcək. Salam Gülnaz, Dram Teatrı'nda hansı yeniliklər var? İnanırıq ki, tamaşaçılarımız da buna əməl edəcəklər və bu karantin qaydalarını gözləməliyik ki, növbəti günlərdə, növbəti aylarda artıq öz fəaliyyətimizi normal, düzgün şəkildə qura bilər və teatrdan bir yer. Teşekkürler Cavit Bey, hakikaten bu məlumatınız için. Bəli, sizin de qeyd etdiyiniz kimi zaldan da görünür ki, elə tamaşaçılar məhdud sayda çıxış edirlər. Və müsahibimizin de qeyd etdiyi kimi, növbəti günlərdə çox maraqlı tamaşalar nümayiş etdiriləcək. Qarşıdakı günlərdə ölülər və sinif yoldaşlar tamaşasını izləyə bilərlər burada. İndi isə tamaşaya hazırlıq mərhələsidir və bir neçə dəqiqədən sonra isə aktyorlar səhnədə öz tamaşalarını nümayiş etdirəcəklər. Buyurun Cavit, söz yenidən sizdədir. Çox sağ ol Gülnaz, təşəkkür edirəm. Xatırladaq ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Gülnaz Hacıyeva idi.